Böyük Britaniyanın baş naziri Boris Johnson koronavirus testinin müsbət olduğunu bildirib. Çinin Wuhan şəhərində başlayan, bütün dünyanın təsir altına alan koronavirusa yoluxan məşhur son adlardan biri də İngiltərənin baş naziri Boris Johnsondur. Johnson Twitter hesabında test nəticələrinin müsbət olduğunu elan edib. Johnson xəstəliyin yüngül olduğunu və karantin altında vəzifəsini davam etdirəcəyini söyləyib.